Məmmədov Vəliyyəddin Əlioğlu. 2000 Orxan 2008 fermer təsərrüfatının başçısı Məmmədov Vəliyyəddin Əlioğlu. 2008-dən təsərrüfatla məşğulam. Hər il cəmatı zat toxumla təmin eləməkdən ötürü toxumçuluq açmışıq. Hər il yaxşı planlar verirdim, həddindən artanlar verirdim. Hal-hazırda da prezidentimiz sağ olsun, son vaxtı da su çəkdi, su çəkəndən sonra hər il taxıla kirəm. Hər il 300 ton, 200 ton taxıl dövlətə təhvil vermişəm burada. Mütəmadi də həmişə əkirdim. Elə həmin cəmatı təmin eləməkdən ötürü kamazlarla verirdim şahid ailəsinə paylamağa. Kamazlarla elə həqiqətən də vermişəm də. Yardım edirdim. Hə, yardım edirdim. Cəmata yardım edirdim. Ancaq öz şəxsi təsərrüfatımla, devlətin köməyi ilə yox, devlət də son vaxtı əkin pulun zadın prezidentimiz sağ olsun kömək elədi. Yaxşı da işimiz gedirdi. Belə-belə son vaxtı elə vəziyyət oldu ki, Batçı ilə, nə bilim bu, inzibatçı işçilərlə sözümüz düz gəlmədi. Sözümüz düz gəlmədi. Belə ki, üslub səzad alan vaxtda, ay yas bizim nətər, belə bir şey dedilər, üslub səzad verilən vaxtda. Mən də nə razı oldum, həmin ildən bəri yenə əkirəm, budur 3 ildir nə əkdiyim taxıl göstərilir, nə əkin pul verilir, nə bir şey, elə ancaq əkif özümüz istifadə edirik, toxum kimi cəmata da satıram, hal-hazırda bıstadan barda da toxumum var. Baxa da bilərsiniz. İndi bu illəri nədir əkibsiniz burada? Hal-hazırda bu stad 30 hektar əkmişəm. Bax, bu dəkdiklərim 30 hektar taxıçım. Yer çatmır. Yer azdır. Hə. 200 hektar da burada mənim yerim var. Yer çatmır. Yerin başqa-başqa adamlara satıblar. O qonşu yerlərin. Kim eləyir onları? Hə? Onları kim eləyir? Hə, onları da... Nədir? İcra nümayəndəsini icra hakimliyinin yanına getmişik. İcra hakimiyyəti bir-iki il bundan qabaq dedi, hə, bir illikdir, qoy qalsınlar. Belə-belə yerlərin bərkitdilər. Elə vəziyyət oldu, keçən ildə dəfələrlə getdim ki, gəlin yerimizin arasını göstərin, yeri siz satmışsınız, nə eləmişsiniz? Belə bu vəziyyətlə başladı, komissiya təşkil elədi. İcra nümayəndəsi, Minkəndinkini də çağırdı, Mirinkini də çağırdı. Bunlar hazırlaşdı, kartanı götürdülər, gələk, yerimizin arasını göstərməyə. Tofiq müəllim imkan vermədi, təzdən yoldan qaytardı. Ona görə imkan vermədi ki, satdığı yer Miriyə də satıb yeri, yerimizi bunlara da satıb, imkan vermədi, qayıtdıq içəri. İçəri qaydanda getdim, mən necə bir axsaqqal kimi. Dedim, aqil nəzəriyyə dedim ki, bəs sən bu Yekəlikdə rayonun başçısısan, özün komissiyanı gətirmişsən, ərzə vermişsin, komissiyanı gətirmişsən, indi nəyə görə getdiyimiz yerdə yoldan qaytarırsan, sənə deyirəm, səndən yer istəmirəm, mənim yerimi göstər görüm nədir. Yeri satmışsınız, indi yarımçıq qaytardırırsan. Buradan nətər üstümə qışqırdısa bu millətin içində, mən də təzir şəkər, təzqim qalxdı, pis vəziyyətə düşdüm, həddindən artıq 2 aydan, 3 aydan belə xəstə qaldım, yatdım. Ondan sonra da əməliyyətə düşdüm. Belə bu vəziyyətlə hal-hazırda indi də gəlib çıxmışam, yenə işimi davam edirəm, yenə həmin əkinlərə əkirəm. Nə yazan var, nə baxan var, nə ölkəm var. Son vaxtda kənd təsərrüfatı naziri dəyişilib. Ya əkinçiliyə önəm verilir. Bununla bağlı kiməsə müraciət etmisiniz? Mən bir-iki dəfə zada dedim ki, deyirəm Aqil müəllim, deyirəm prezidentin bizə elədiyi kömək yüksək dərəcədə bizlərə kömək eləyir. Bu nə deməkdir, hə? Bu nə deməkdir? Mənə deyir ki, prezidentlə məni hədələyirsən. Deyir, prezidentlə hədələyirsən. Ondan sonra da nətər qışqırdı üstümə millətin içində. Tamam, özümə əl ala bilmirəm, bu yaşda elə bir uşaq mənim nəvəm yerindədir. İşim bilməyəm, bunu nə cür gətirib ora qoyublar, kim gətirib ora qoyub? Prezidentimizin xəbəri yoxdur, bunun ağlının hüsünə bələd deyil ki, bu, buranın adamı deyil, bura
yerləşəsi deyil bu. Bunu kim gətirib burada yerləşdirib, mən bilmirəm. Belə bir vəziyyətdə 80 yaşına çatmış adam üstümə qışqırmağı bunun. Nə deməkdir bu? Dəfələrlə də yazırıq, ərzənin cavabları da gəlir. Məndə də belə şey yoxdur, mən əxsaqqal idi, mən material yazmaqla, mərdiməzatçılıq eləməklə işim yoxdur. Mən xalqa işləyirdim, bütün xalq məni tanıyır. İşlədiyimi hamısın yazıqlara, onunla, harada yazıq vardı, tonla, iki tonla taxıl bağışlayırdım, pulsuz verirdim. Cəmata belə kömək edirdim. Yoxlana əhəlinin işinə gələ, hər şey... Açılar ki, nətərdir. Bak, belə bu vəziyyətlə əsas mənim başıma bu oyunları açan topuqla ağıl məllimdir. Siz deyirsiniz ki, əsas məsələ subsidiya pulları üstündə oldu. Yəni, onlar sizə təklif elədilər ki, subsidiyanın yarısını onlara versiniz. Əgər yarısını onlara versəydiniz, belə olmayacaq da, yəqin ki, şərait yaracaq. Ha, ona söz yox, əlbət ki. Ha, o dedikləri pulun, mən onlarla yarı bölsəydim, əlbət ki, belə olmazdı, hələ bana kömək də eləyərdir. Axı, mən də verə bilməzdim, mən bunu öz... Hesabıma, ondan sonra qapıda heyvan qalmadı, mal qalmadı, bunun traktoru var, işi var, gücü var, ağır yerdir, kənd yeri deyil, çöl yeridir. Ancaq ki, bunun heç maya baş olur. İndi neçə ildir siz subsidiya almırsınız? Hə? Neçə ildir almırsınız subsidiya? İndi... Valaxı, bəlkə çox... bir alırlar özləri. Yox, ala bilməzlər. Hə, almışam cəzərləri indi sizə də göstərərəm. Niyə almamışam ki, hə? İndi bir şey soruşum, dayı, deməli bu torpaqlara ki pul ayrılır, onların düzəlməsi üçün falan, siz bununla bağlı əlavə olaraq Kənd Təsərrüfatı Nazirinə, ya Prezident Aparatına müraciət eləmisiniz? Bəli. Yəni, bax, bu pulun verilməməsindən bağlı. Ha. Kənd Təsərrüfatı Naziri idi, Prezident Aparatıdır, yüksək orqanlara bununla bağlı müraciət... Yox! Son vaxt eləmişəm, yaydan bəri xəstələndim, burada demirəm qışqırdı, 3 ay yatdım, sonra getdim 4 ay Bakıda yatdım. İndi təzəlikcən hə, müraciət edirəm. İndi nə cavab verirlər? Hə. Hələ bir şey yoxdur. Hələ bir şey yoxdur, hə. Bu icra hökumətlə sizi dəvət eləməyiblər ki, bax ərzə yazmışsınız, ərzəniz... Yox, yox, heç çağırıb soruşan da yoxdur, vecin alan yoxdur. O elə yerə bağlıdır ki, heç belə, elə şeyləri vecin almış. Bəs indi bax, məhdud öz hesabınızla yenə də torpaqları əkirsiniz və taxıl gözləyirsiniz və dövlət tərəfindən də verilən pul sizə gəlib çatmır. Bu vəziyyətdə siz nə vaxta qədər deməli, bu taxıl istehsalını davam elətdirə bilərsiniz? Mən elə özümə söz vermişəm, taxıl elə şeydir ki, əl çəkə bilmirəm, çünki bu çörəkdir. Həmi cəmatı marifləndirirəm ki, ay cəmat, əsas... Körək hər şeydən vacibdir. Hər il mütəmadə əkirəm. Əkəcəm də. O axırıncı nəfəsim kəsilənə qədər də əkəcəm mən. Amma belə deyək də, indi bax, bu icra hakimiyyəti sizlə o pulu yarı bölməyəndən sonra sizə təklif elədi ki, gəl pulu yarı bölək. Yarı bölməyəndən sonra sizlə ədavətə başladı artıq, yoxsa... Hə, bə elə ondan baş verdi də. Ondan sonra baş verdi. Hə. Elə ondan sonra baş verdi, hə. Bəs burada deyirsiniz ki, sizə məxsus olan yerləri başqa adamlara satıblar. Hə. Rəsmə sənətlə sizdə neçə hektar idi? 200 hektar. İndi 200 hektardan nəsə qalır? İndi 200 hektardan bu saat 60 hektarın içindəyik. 140 hektarım qalıb hamısı o tərəfdədir. Ondan sonra yer tapıram ki, gedəməkəm, hamısını yulğun meşəsi eləyiblər və qoymurlar. Gəlib də batçıya dedim, həmsiyə göndərim. Cadı göndər, nədir, gəlsinlər, baxsınlar, yerimi göstərsinlər. Ondan sonra saki göndər, qışqırdı üstümə, pozdu da. İndi o 140 hektarı başqa adama veriblər, yoxsa necədir vəziyyət? Yox, elə qalıb orada, hə, başqa adamlar otarırdı. Hə, otaracaq sahə. Hə, başqa adamlar istifadə edir. Bəs siz heyvanları da nəyinə sahə? Hə? Heyvanları da... Demirəm, bu 60 hektarın içindədir. Həm taxıl, hə, həm otaracaq. Hə, hə. 140 hektarda amma sənətlə sizindir. Hə, sənətlə mənimkidir, hə. Onu da başqa adamlar istifadə edir. Hə, onu da başqa adamlar istifadə edir. Kimdir onlar? Hə? İstifadə edənlər kimdir? İcra hakimiyyətindən yaxın adamlardır, yoxsa... Yaxın adamdır da icra hakimiyyətidir. 2-3 dəfə getdik dedi. İcra hakimiyyətindən biri motal aparır, biri...